Kırmızıda, kırmızıda Cemalettin keçir. Kırmızıda. Aşağıdan çek. Biraz kaldır. Biraz kaldır böyle. Yukarı kaldır. Çek kenara çek. Aşağı sus aşağı. Gay salam. Necəsən? Bir şey dəqiqləşdirim. Bayaq kamerayla çəkdim. O fəvqadə hallar naziri qırmızıda keçib, burdan naqılı belə dönüb getdi. İcazə var ona. Nəhərdə var? Hə, onu yandırırsa keçə bilər qırmızıda. Yol qaydalarda poza bilər. Yox, bildim, o qırmızıda keçib. Burdan dönməyə icazə var onun, burdan.